Əziz hörmətli, dəyərli izləyicilərim, bu da mənim Əbiş gözmənrə olan yolqa öncəklərimdən bir hissəsi. Və bu günə, artıq ki 31 dekabr, Dünyə Azərbaycanla Həmrəylik gününə çatdıra bilmişəm. Bütün dünya azərbaycanlılarının həmrəylik günü münasibətilə səmimi qəlbdən təbrik edirəm və yenilər mübarək olsun, yeniləs mübarək olsun, sağ oluz. Qruzu bərəkət, dünyamız sakit olsun. Allah hər birimizə Ər ruh bərəkətli, sağlam, gülərüz. Hər yaşın öz xoşbəxtliyi, qadınlara qadın xoşbəxtliyi, kişilərə kişi xoşbəxtliyi, saxlara saxt xoşbəxtliyi bütün dünya insanlarının, Azərbaycanlılarımızın, soymanlarımızın hamısı 2023-cü ilinə -20 -20 doğuşdan ilə sağlam, rahatlı bir ömrü in olsun. Dünyamız sakit olsun, vətənə xidmət edən əsgərlərimiz Allah qorusun, qazilərimiz də Allah tanış Boluş şəfalarından sağlam azleyirəm. Hazırda vətənə xidmət edən əsgərlərimizə də belə sağlamcan, Allah qorusun. Əhədlərimizə də Allah rəhmət eləsin. Şəhid analarımıza, şəhid bald, ailələrinə, şəhid bizə əmanət olan şəhid uşaqlarına, əmanətləri olan evlətlərə səbir, dözüm, kömək olsun. Bir daha yenimiz mübarək. Güzel tebrikler